Skalyoz nədir? Skalyoz onurğanın yana doğru əyilməsidir. Ən çox məktəbli yaş dövründə və yeniyetmə yaş dövründə rast gəlinir. Skalyoz zamanı onurğanın əyilməsi həm döş fəqərələrində, həm də bel fəqərələrində müşahidə olunur. Skalyozun 4 dərəcəsi var. Ən ağır dərəcəsi isə 4-cü dərəcədir. Skalyozla yanaşı kifozda rast gəlinməkdədir. Kifoz zamanı isə onurğa arxaya doğru əyilir. Bəzi pasientlərdə həm kifoz, həm də skalyoz eyni zamanda rast gəlinir. Bu cür pasientlərə kifoskaliotik pasientlər deyilir. Skalyozun səbəbləri çox müxtəlifdir. Hamiləlik zamanı dölün bir vəziyyətdə uzanması, doğuşların sürətləndirilmiş olması, bəzən keysəriyyə kəsikləri də skalyoza səbəb ola bilir. Uşaqda bu displaziyaların yaranması, başında kələkötürlüyün olması, boynunda əyrilik, hər hansı bir deformasiyaların, onurğada anadan gəlmə deformasiyaların olması, raxitik sindromun yaşanması, həzm sistemində olan problemlər, travmalar və bir çox səbəblər skalyozun yaranmasına gətirib çıxara bilər. Skalyozun diaqnostikası isə ilk öncə həkim müayinəsinə ibarətdir. Həkim ətraflı olaraq bütün əzələlərini müayinə etdikdən sonra rentgen diaqnostikaya yönləndirir. Rentgen diaqnostikada skalyozun əsas dərəcələri müəyyən olunduqdan sonra müalicə sxemi tərtib olunur. Skalyoz vaxtında müalicə olunmasa, gələcəkdə cərrahə əməliyyatı aparıb çıxara bilər. Ona görə də skalyozun müalicəsinə erkən vaxta başlamaq lazımdır. Skalyozun müalicəsində əsas və universal üsul osteopatiya prosedurasıdır. Osteopatiya prosedurası ağrısızdır və həftədə bir dəfə təkrar olunur. Skalyozun dərəcəsindən, ağırlıq formasından asılı olaraq osteopatiya prosedurasının sayını müəyyən edirik. Osteopatiyanın üstünlükləri proseduraların ağrısız və heç bir orqana ziyanlı olmamasındandır. Osteopatiya proseduraları həftədə bir dəfə təkrar olunur və osteopatiyadan sonra övladınızda nəinki onurğanın əyriliyinin dayanması, həm də həyat keyfiyyətinin artması, diqqətinin yaxşılaşması, iştahının artması və immunitetin güclənməsini müşahidə edəcəksiniz.